ekskluzivli bir dənə plasiyadır, Witcher'li, Bagavia, bütün qaş işləmələrlə 285 manata, 42'dən 50'ye kimi ölçü gözləyənlər. Gəldi ya, Könül yazır, gününüz uğurlu olsun, təşəkkürlər. Can Könül xanım var olasınız, müəllimə etabı. Fira xanım, bəli, gəlib yeni ziyafətlərimiz. Bu Fira kimdirsə? Döyündən ürək deyə. Firiçka qabağa otur deyə qırğınlar var ki. Sumqayt filialdı, salam. Hal-hazır canlı yayımız. Ay, ben yazıb, gözəl Nurani xanım. Çox var olasın. Nə qədər izləyicimiz var, saxtırıqdan qeyfiblə. Nə qədərdir? Bəli, 60 razmerlərimiz də var. Sabahınız xeyir, Aytən. Söz soruşam ki, səndə nə qədər izləyicim var? 50, Allah 50, bizə də göz doğru versin, yaxın oturur, bir dənə surprizlər var ki, gəl gör. Hadi, 42-dən 50-yə kimi baqatqa bir dənə maqatqa. Demək, qaradır, nə giyinim, nöç qara giyinim yox. Biraz qovun alarsan da. Bu neçə qram ilə? 290. 290 manat, ha, buna bax. Red qısnaya beşdi, ha. Çox belə, ulotlu, ulotlu. Bu günümüz sizə ancaq toyluğa həsr edəcəm. Aytən Hüseynova, Nuruş, sən ürəksən. Can necə, özü bir sənə dövgünə ürək. Göstərəcək Aytən xanım. Görsən, mən nə qədər çox istəyirlər. Fira yazıb, ürəksiz, valla. Təşəkkür, Fira xanım. Can, Fira xanım. Ustad Müşkin, çim uyuyur. Vahid Əhmad. Dəniz yazım. Nuranə xanım, işiniz uğurlu olsun. Sizi çox sevirəm. Can, çox sağ olun. Allah da sizi istəsin. Qoymurlara təqdimata. Maçı, qucu. 245 manata paltara var. Həqiqətən. Hə, Ramilə necədir? Çox şiddi, xoşlamayan. Bir dənə bax, sinir hissəsindən. Bir dənə də palavinka beyində. Bütün qorlu xuruslar qaşlarla işləmə. İtalyan şifonu. Nərgizin gözü Nuruş. Canı can, gözü, dögünən ürəyi, hər şeydə məbələyədə şiddi məbələ. Allah var gəlsin sizi. İndi bir dəfə sən nədir? Bir dəfə də 14 minə ağ qızıl komplektim var ki, Nuruş, qov məqləbə yıxıb sürmək istəyirəm mənə komplektimə düşən paltar. Hə, Ramilə? Ağ qızıl. Sibir brilliantlarla işləmə, 200 manata, taka, rozqış nəyədir, 44-dən 50-yə kimi sərgi malı, new color. Valla pis başa düşməyini, biz kütləyə işləyirik, biz ağırlı işləyirik, biz də getirib qoyarıq 400, 500, 600 yana ağzımıza gələn qiymətlərdə yox, biz ağırlığa gələn qiymət, ağırla işləyirik, ağzımıza gələndən yox. Nuruş, yorulmayasan, könül xam yazın. Can, var olasınız, könülka var olasınız. Babu da çox, o qədər incə arıq göstər, gəl sizə yaralı yer, üzü beyli keçik olmasın. Babu da şıxarlı bir dənə plasadır, baqatqanın baqatqası. 44-dən 50-yə kimi yeni kolleksiya. Bu da heç də, babu da primoy. Bütün qaş içindək də. Hə, Aysəncan. Mənə cancı gələm, ya soxuya. Onlar axıyır, mən qızışıyorum. Yoxdur da, belə bir də butik var, vallahi yoxdur. Aynur Fərman yazıb, neçəyədir? Neçəyə qiyməti? Aynur Fərman. Aynur xanım, Allah süvar eləsin. Nərgiz butik hal-hazır canlıyamız Gözəl Sumqayıt filialındadır. Qiymət. Yeni qoşulanlar, yeni qoşulanlar, çox saylı xaricilərimizi nəzərə alaraq biz də müdiriyyətdən xaric elədik. 2 gün endirimlərimiz uzadıldı, 2 gün. Hal-hazır canlıyamız Gözəl Sumqayıt filialındadır. Bax, bu cürlə baqatqa plasiya 44-dən 50-yə kimi 215 manat mala bağlı. Paltar adamla danışır da, həqiqətən. Baba Eva yazıb, Nərgiz butik komandası nömrə 1. Təşəkkürlər. Çox valla komanda deyirəm, sizcə. Bizi nə kim oynayır uduzur da, çünki komandalar heç nədir, hə, Ramilə? Göz.
Bak 200 manata super bir dənə qafırırıq bunu. Balot ilə patpretlə. Çox samballı. Oo, Şamil müəllim, əleyküm salam. İstanbuldan salamlar. Aa, var olasınız, var olasınız. Bizim müdiriyyət bir dənə böyük sərgiyə gedib ki, day bilirsiniz nə? Yorulmayasınız. Bir dənə təqdimat yaddan çıxdı. Təqdimat yaddan çıxdı ki, bir dənə möhtəşəm mallar sərgiyə gedilib ki, gəl görəsən, ən birinci Nərgiz Buçuk dəvət olunub, həqiqətən. Yəni, biz xoşlamırıq hələ şeylər, biz insanlığımızla öyünürük, maldır, dünya malı gəldi gedərdi. Ki, amma möhtəşəm, Nərgiz Buçuk bizim əziz müştərilərimizə, millətimizə bir dənə surpriz edir, gəlir ki, gəl görəsən. Bu ayında plasiyaya bax onun. Bu da super bir dənə plasiyadır, daimi söhbət ha, 220 manata mala bax, əl işləmə. Patron sərgidədir ki, gəl görəsən, hər şey, Ramuş. Bəli, bəli. Baba, maşallah, buna bax onun. 42-dən 50-yə kimi 210 manata. Sonra bax, Vüçenlərin ana vətənidir də Nərgiz Butik, həqiqətən vallaha, bax o mala. Battal ölçülər. Nə düsüz var 42-dən 48-ə, 50-dən 60-a kimi. Sonra keçirik bax, bunlardan son bir ədəd qaldı, son bir ədəd. 48-50 ölçü, qiyməti 250 manata. Bunu hicablı xanımlar da giyinə bilər. Düzü, son bir ədəd qalıb, 48-50. Yəqin sifariş, amma yeni kolleksiya. Bu da gəlsin İstanbulda, sərgidə olur mənim əzizlərimin şərəfinə, hə? Bu da super bir dənə. Bununla sizə ağ qızılını atar, sizə İtalyan qızılını atar. Yəni, yox söhbəti yoxdur da. Bu nədir, amirə düşünürəm. WhatsApp-a yazan xanım, zəhmət olmasa baxın, biz canlı dayıq, ona görə sizi cavablaya bilmirəm. Canlı bitsin, cavablayacam. Bu da ki, bir söz nə deyil, cavan qeynana, firon qeynanaya, heç nə beğənməyən, qızın da verib baba tuz yerə, hər amirə. Tabi sən, yuxarıda işləyir oğlan, soda da, bu da bir dənə, Gənəlməyi gənəlir ki, hər an. Bəli. Salam, gününüz xeyirli olsun. İnşallah 100 manatlıq donları görmək istəyirlər. 100 manatlıq donlara toxunun. Yenə də sağ olsun. Mən burada rəhbərliyimizi salamlayıram. Həqiqətən də insan adam başqa şeydir. Bizdə endirim müddəti 26-sına kimi idi. Dünənə kimi idi. Dünən vaxt bitdi. Çox saylı müştərilərin xayişi ilə. Amma müştərilər dahi, vallahi qınamıram, olur. Orada, burada olan biraz maddi maaş gözləyən, nə gözləyən, yəni o problem dörd, Nərgiz Butikçi krizi dərd edə bilərsiniz. Belə də, müxtəsər endirimləri 2 gündə xahiş elədik müdürətdə ki, yəni 5 filialın 5-inə də gələn zeyləri nəzərə alıb, müştərilər xahişi nəzərə alıb müdürətimizə çatdırdıq. 2 gündə sizin üçün o 50%-70% endirimdə olan tək qiymət 100 manatlıq biçərlər 2 gündə artırdı. Nərmin Salamzadə yazıb, salam, bu xanımı çox bəyənirəm. Təşəkkürlər. Nəmiş, bu xanım da bəyənirəm. Allah var nəsin sizi. Nikola yoxdur da. Gəlməyib. Nikola xanım. Paltar deyirəm. Bak, bunu mən rahatçılıqla deyə bilərəm ki, bunu ADM firması özəl olaraq Nərgiz Butik üçün tikib. İminavoy bax bizim üçün. Çox qəşən rəngi var. Rətqisində yaymalı. Nə bilim, toy Axsaraydadır. Stol 200 manatdır. Bax, ged oturun da, hə? Böyle. Super, bir də Aleksana, xoş gəlmişsiniz. Bu, nyabışlığı sevən xanımların bir dənə plasiyasıdır ki, 215 manat 4-dən. Nəcəfova yazıb, salam gözəl xanımlar, gününüz uğurlu, ruzunuz bol olsun, təşəkkürlər. Çox sağ ol, Allah sizə də ruzu yetirsin, bax. Qrəzlə, nə deyilə buna, çay qız, nə qız, qrəzlə, ruzu və? Gül kurusu. Gül kurusu. Bax, buna bax, plasiya deyirəmə, süzdür. Düzdür, iki ədəd qaldı, 48.
Tağıyeva yazıb. Sadə və səmimi Nərgiz butik ailəsi. Çox sağ olun. Valla, sadə və səmimi. Düzgün və operativ. Bundan bir dəqiqə qaldıram. Bunlar zəfəz eləməlisən. Eləmişəm. 185 manata bu gözəlliyə bax. Bu dəhşət bir şeydir də, həqiqətən. Valla, elə bir şeylər var ki, fəxrlə, qürurla deyə bilərəm ki, Nərgiz butika özəl olaraq. Ha, ondan sonra görürlər, istəyirlər. Əsas türküsünə təlabat. Kim məmalı çox satır Nərgiz butik? Ha, neyinim? Göstərim Sultan Süleyman yoldaşının paltarı. Göstər. Son iki dəqiqə qaldı. Sultan Süleymanın yoldaşının paltarı. Bak, Hürrəmin paltarından. Neyindir vəziyyət biləsin. Hanımın plasası 255 manata. Aha, bu da ən sevilən rənglərin olub. Bunun da ki, 4-5 dənə rəngi olub, düzdür. 2 dənə rəngi qalıb. Bundan ölçülər var. Əyində çox gözəl qalıb. 4-dən 50-yə kimi baqatka bir dənə plasadır ya. Yəni, red qısmı eviş. Ustar demiş, gəl. Gəl tərəfə. Sonra bax, oğul anası da bu əhd edib ki, çox gəl, yaxçı yerdən ağıllı, kəmallı qız alacağım, hə, hamilə? Giyməyəcəm, qara qura giyinəcəm, gül qurusu rəngdə. 210 manata. Bu da bir sənlədir, qrafinya modeli. Babına bak, bütün proşuva əcib aləmdir ya, həqiqətən. 280 manata. 280 manatı var. Paltar ki, proşuvaqda. Hansını? Keçirik biz əlləyə. Zeynəb xanım, kiçik ölçülərimiz inşaatçılar və Əhmədli filialında. Keçirik biz əlləyə. Nə istəsin, soruşun deyək. Keçirik biz əlləyə. Belə mömə gəldi. Salam xanım, bəli, paltarlarımız var. Maşallah. 60-a qədər ölçülərimiz mövcuddur. Bu onunla da qaşdaşı. Hə, Ramilə? Əsil, düzü nurlu mömələm alıb. Bu da. Maşallah, müştəriyə cavab veririm, müştəriyə mal veririm, müştəriyə qulluq veririm. Dedi, paltarın arxasında qara kostyum var. Canlı açın, əsləmci könlünü xoş eləyirim. Aha, onu ver. 58 ölçəkim. Bir də prosta göstər bax 58-i. 58-i gördülər. Hə, yaxşı. 58 öl. Nə boydan olursunuzsa olun. Plata Nərgiz butikludur. 220. Xanımın köynəyi neçədir? Kimin köynəyi? Xadım. Valla özümündür. Keçən ildən yuyub geyinirəm. Düzdür, olub. Nərgizin malıdır və körlanmır. İndiyəcə yadımda. Qiyməti 124 manatdır, amma keçəlliki maldır. Yuh, yiyin. Kim? Can, nə xoş bizə, nə xoş bizə. Həh, keçirik. Sürməyi gögünə, buna bax, boy buxun. Battal ölçülər, əziz xanım. Fərdi yoxdur da, kestirmək olur. O bütün köklüyümüzü skrıbaç eləyən bir də plaçadır. Baqaldır da, hamda bir də maldır ya. Bax, hələ şükanlar burada ya. İndi sizə bir dənə mal göstərək ki, düzdür, 50-si satılıb, 50-si yoxdur, 52, 50 xaric, 52-dən 60-a kimi buna var. Çox bəyərəm, abım alıram mən. Çox qəşəyində qalır əyində. Aristokrat bir dənə xanım tipajı deyəm, heç nə yox, 2 dənə qolu sambal. Düzdür, 240 manata, 52-dən 60-a kimi. Salam, necəsiz?
vardı. Yaxşı o şeydi, ən balacasıdır. 52. Yox, yox, vallahi bir də 52-dir, bir də 54-dir. O 52-dir, 50-yə gedir. Hə, təqdimata davam, əzizlərimiz. Maliyyə salam deyərsiniz müəlliməyə. Hə, nə biçəklə, baba. Maşallah, buna bax o. Altı adı necədir Amilə? Çox qəşəngdir və satılıb bir ədəd qalıb. Bu rəngini bir ədəd... Bura Sumqayıt filialıdır. Nədə izləyicimiz var Amilə? 60. 60. Hər bir üzə dərin təşəkkürlərim. Fira xanım varımızdır. Fərqli də var, istədiyiniz sibdə də var. Bəli, qısa donlarımız da var, Rəhimova. İndi sizə splaşnoy qafri, buna bax. Karonlu paltardır, super bir dən paltar. 250 manata platya bax o. Başdan ayağa qafri. Bəgəl sən. Bunu böyük xan xala sən həndündə, həndi parkində giyinəm. 310 manata, 880 manata paltardı. 310 manata, platya bax olun. Mokra asfalt rəydə. Bütün bablar hamısı var, Swarovski qaşlardı. Bagatı. Bir dənə də belə bu. Qarını bildirmir. 200-də maşallah ömür boyu. Nə istəsin soruş bizdən deyək. Qiyməti 310 manat. Gəl xanıma bundan ver.